إن في الجنة نهرا من لبن، إن في الجنة نهرا من لبن لعلي وحسين وحسن، لعلي وحسين وحسن. İnsan iktisadi veya maddi amillerden günaha düşmenin iki kismi vardır. Bir var ve dövlət, ikincisi yoxsulluq ve kasıblıq. İnsan günaha iki şekilde diye düşebilir. Bir mal var dövlətin, servetin, pulun çox olmasından bəzən insan günaha düşür, bəzən de insan kasıbçılıqdan, yoxsulluqdan. Baxın, yoxsulluğun özünün de kitablarda buyururlar ki, ən böyük çətinliklərdən biridir. Yoxsulluq, kasıbçılıq, pulsuzluq. Necə mal, dövlət, sərvət, pul bəzən insan üçün günah amili olur, yoxsulluq da insanın günaha düşməsinə zəmin yaradan amillərdən biridir. Bəzən yoxsulluq bəyənilib, kasıbçılıq bəyənilib, amma bəzən də pislənib. Pislənən yoxsulluq da ikidir, mənəvi və dünyavi. İnsan mənəvi cəhətdən yoxsuldur, kasıbdır. Və bir de insan maddi cəhətdən yoxsuldur, kasıbdır. Və bəzən bu yoxsulluq, bu kasıbsız, bu pulsuzluq, bu ehtiyaclı olmaq deyir ki, insanı günaha sövq edər, mürtəkib edər. Ac insan, görürsən ki, ehtiyaclı insan, bəzən görürsən ki, necə günaha mürtəkib olur? Gedir faizə pul alır. Ehtiyacı var, kasıbdır, yoxsuldur, haradasa bir ehtiyacını ödəyə bilmir, özünsü ən asan yollardan bilir. Məsələn, gedir, faizə pul götürür. İkincisi, alimlər deyirlər ki, məsələn, gedir, haram alverə qurşanır. İçki, narkotik, bu şəkildə. Görürsən, azlıq, kasıbçılıq, yoxsulluq bəzən səbəb olur, insan oğurluq günah edir. Və bu kimi başqa günahlara insan müftala olur. Və bu kimi yoxsulluq, kasıbçılıq pislənib. Ataların sözü var, atalar sözümüz deyil, böyüklərin sözü var, acın imanı olmaz. Odur, cəmiyyətimizi insan, bizlər, yəni o təbəqə ki, onların bugün imkanları var, cəmiyyəti bu cürünə günahlardan təmizləmək üçün gərək yoxsullarla, yoxsulların həyatı ilə, ehtiyacı olan insanların həyatı ilə, kasıblarla ciddi maraqlanıb onlara kömək edib, yardım etmək, əl tutmaq hər bir imkanlı insanın borcudur. İmam Əli Aleyhisselam buyurur ki, fəqirlik, yoxsulluq ən böyük ölümdür. İkinci bir hədisində imam buyurur ki, Əl-qabru xayrun minəl fəqri. Qəbir evi fəqirlikdən, kasıbçılıqdan daha xeyirlidir, yaxşıdır. O da bəzən kasıb insanlar, ehtiyaclı olan insanlar. Bəzən bizim belə bir hamı özünə kasıb ehtiyaclı deyil, bizim özümüzdə, yəni öz iç dünyamızda, üst dünyamızda olan mal, sərvət, özümüzün üzərində olan mal, sərvət bizi qanı eləmir, özümüzü yenə də kasıb bilirik. İnsan həmişə, bu insanda belə bir əksəriyyətində belə bir xüsusiyyət var, özündən yuxarı təbəqəyə baxmağa biraz meyillidir. Ac adam başqadır, ehtiyaclı adam başqadır, susuz adam başqadır. Yine kasıb adam başqadır, yoxsul adam başqadır. Bəzən insanlar bu kimi günahlara düşmələri səbəbləri onların hansısa ehtiyaclarını bugün əldə edə bilməməyindən gedirlər o günahları edirlər və deyirlər, mənim ona ehtiyacım vardır, onsuz da keçirmək olar. Məsələn, mən bir sadə deyim, telefonsuz biz neçə bir ömür yaşamışıq da, düzdür mü? İnsan var, gedir, telefon alır, görürsən ki, sonra da ödəyə bilmir, telefon da əldən gedir, o verdiyi pullar da əldən gedir, bu kimi vəsar vilahı. Mövzumuz odur ki, kasıbçılıq bəzən insanı günaha gətirib çıxardar, aclıq, yoxsulluq, bəzən də var mal dövrət səbəb olar, insan gedər, günaha mürtəkib olar. Peyğəmbər zamanına sələvat edirin inşallah. İnsanın mal var dövlət, pulu çox olduqda, sərvəti çox olduqda deyirlər ki, günah etmə ehtimalı var. Amma insan eləyə bilər ki, malı varı, pulu, dövləti çoxdur, heç günah etməsin də. Çünki əgər insan Allah Taalanın qoyduğu qanunlar çərçivəsində sərvət qazanıb və sərvətin sahibi Allahın olduğunu bilsə və Allah Taala yolunda Allah istəyən kimi bu sərvəti xərcləsə, bunda insan günah etməmiş olur.
Amma insan, Allah Teala Kur'an-ı Kerim'də buyurur ki, innel insana leyetqa en rahu stagna. Amma insan özünü ehtiyatsız hesab etdikdə azğınlığa başlayar. Kur'an-ı Kerim'də və şəriətimizdə, dinimizdə sərvət, mal, dövlət iki şərtli insanı yoldan azdırar. İnsan yığdığı mal, dövləti təkcə özünün ki bilsin, deyir bu mənimdir. İkincisi isə əqidəsi bu olsun ki, onun hansı yolla istəsə, istədiyi kimi qazanar və hansı yolla istəsə, istədiyi kimi də xərcləyə bilər. İnsanda bu iki amil oldu, insan həmən o mal var, dövlət, sərvət sahibi bir günaha mürtəkib olar. Amma Quran ayələri bizə buyurur ki, qazandığımız mal, var, dövlət, sərvət, pul bizim yox, uca yaradan Allah Taalaya məxsusdur. Və bütün bunlar bizə, bütün bunları, bu varı, malı, dövləti Allah Taala vermişdir. Allah Quran-ı Kerimdə 7 dəfə buyurur ki, biz sizə ruzi verdik. Biz verdik sizə ruzini. 13 dəfə isə buyurur ki, biz onlara ruzi verdik. 5 dəfə Allah Taala buyurur ki, Allah sizə ruzi verir. İnsanoğlu hər hansı bir sahədə çalışarsa, əgər onun bugün bir qədər malı, varı, dövləti, pulu, sərvəti çoxalıbsa, deməsin mənəm. Əksəriyyətimiz deyir ki, mənəm, mən qazandım. Mən keçən bəhslərimizdə mənəmsilikdən, özünü bəyənməkdən danışdıq, üzvə qatılmaqdan. O sahədə olan insanlardan biri də əllərində pul, mal, var, dövlət, sərmayə olan insanlardır.